seni gösterdi gimnast bize. Bence bu neticeyle final mərhələsində Vəsiqi kazana bilər. Bəli, qeyd edim ki, Çok o yüksek artıq neticede. ümumi hesabda 32.950 balla, ben dikkat edirəm, böyle bir nəticə heç kimdə yoxdur. Yalnız burada İsrail gimnastı Adi Asya Kac, bəli, o da 32 bal həddini keçib, ama 32.2 bal. Ve indi Brazilya gimnastı Maria Eduardo Alejandra. Çok maraqlı bir nəticədir. Demek ki 33 bala yaxın. Adətən belə yarışlarda istər dünya kuboku, istər dünya çempionatı. Ən yaxşı halda idmançılar 34-35 bal kazana bilirlər. Ama indi 33 bal demək olar ki. Ve bu da Brazilya gimnastının kompozisiyasının hakimlere ne kadar yaxşı təsir gösterdiğini demeye esas verir. Xalçada ise Bulgaristan təmsilçisidir. Brazaliyeva Yeva, qeyd etdiyim kimi, yeni yetmə yaş grupunda Avropa Çempionatının mükafatçısı olub bu idmançı. İndi isə böyük yaş grupunda öz çıxışını nümayiş etdirir. Ve burada da B grupunda da birinci rotasiya tədricən sona yaxınlaşır. 3 idmançı kalıb, yəni Yeva Brazaliyeva, Daria Varfolomeyeva və Stiliyada Nikolova. Yeva Brazaliyeva Bulgaristan gimnastı çıxışını başa vurdu. Sözün düz